Salam dostlar, tanışlar, bizi izleyenler. Deyəsən ki, bura bala-bala yağış gəlir. Burada mənim qolduğum yerin həyatıdır. Bir balaca həyat. Haydasan, iki kərdi yeri bu idi. Bu təxtanın oxuyuna qədər cavızın arxası. Ucayan manım dayı bu təxtiyə qədər. Heç geçmə hüququmda yoxdur buradan yenə. Burada da qonşum var, qonşum setqasını düzəldir. Bu toyuqla oynayanı üzüyə qonşunun satdıdır. Bununla yeni mənim keçmək ixtiyarım yoxdur. Yağış da bala-bala yağmağa başlayır. Sağ olun dostlar, tanışlar, bizi izləyənlər. Mən getirəm indi içəriyə.